Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən istəyərdim bu salamlamağı bir çox türk dillərində də deyim. Günaydın, dəyərli seyircilər. Bunu bizim türklər deyir, Osmanlı türklərin. Qaqavuzlar deyərlər, günaydın, bahalı seyircilər. Baytikanı ölkələrdə yaşayan Karayimlər, türk dillidirlər. Bunlar deyərlər ki, günaydın, ayarlı seyircilər. Yəni, bahalı qaqavuzlar deyirlər, bu cür qiymət verirlər. Ayarlı, yəni ki, qızıla vururlar adətən bu ayarı. Fikir verin dilin gözəlliyinə. Amma nədənsə birdən-birə bu dil Azərbaycanda bir çoxlarının xoşuna gəlmədi. Qərara gəldilər ki, bu dili yavaş-yavaş sıxışdırmadan çıxarsınlar və rus dili əvəz eləsinlər. Bu mümkündürmü? Amma bu mənim əsas çıxışım deyil, sadəcə olaraq bir sualdır. İndi mən istəyərdim ki, daha doğrusu mənə ötən çıxışımdan sonra dil uzadanların hamısının cavabını verim. Sözsüz ki, mən elə ertəsi günə cavab verə bilərdim. Mən qabaqdan qaçan oğullardan deyiləm. Kimsə belə düşünürsə səhv edir. Amma fikirləşdim ki, qoy hamı öz sözünü desin, qutarsın. Sonra mən hamıya cavabını verim. Faktlardan kənara çıxınmaq şərtilə cavablarını verim. Düzdür, bunların hamısına cavab verib fikrində deyiləm. Bu məsələni demək istəyərdim. Mən bilməzdim ki, Jirinovskinin Azərbaycanda 1-2% qohum qardaşı yaşayır. Həqiqətən, 1-2% sən demə, Jirinovskinin qohum qardaşı yaşayır ki, bunlar mənə dil uzatmağa başladılar. Mən hamısına cavab vermək deyəndə ki, o Ernulladır, kimdir, hansı dərədən gəlib, təpədən gəlib, mən bilmirəm, onu cavab vermək istəmirəm, onu adam yerinə qoymuram. Onu qonu cavab vermirəm ona, bildiyi şeyə soxsun başını. O Cəlal Əliyevin də adlandırdığı adamın ümumiyyətlə sifətini görəndə hamı tüpürür ekrana. Onun da adını çəkmək istəmirəm. Öz də bunu bilir. Hətta mən deyərdim ki, prezidentin biri bundan zəhləsi gedir. Nifrət edirlər bütün prezident administrasiyası bundan. Mən, yəni, eşitdiklərimi, hiss etdiklərimi deyirəm. Amma mən istəyərdim bəzi adamlara cavab verin. Cavab verməkdən də əvvəl bir məsələni xatırlatmaq istəyərdim sizə. Mən bütün çıxışıma baxdım. Mən deyə bilmərəm nə qədər adam baxıb. Çünki mənim çıxışımı kəsib müxtəlif kanallarda da veriblər, yerləşdiriblər. Ona görə nə qədər seyirci olduğunu mən deyə bilmərəm. Gördüm ki, 700 min, 800 min, bəlkə də milyona yaxındır. O qədər önəmli deyil. Amma şərhlərə baxdım. Gördüm, bunu da mən sayın etirirəm. Çünki minlərlə şərh yazan olub. Həm YouTube-da, həm Facebook-da, digər kanallarda. Amma məsələ bundadır ki, mən qarşıma iki məqsəd qoymuşdum. O iki məqsəd, ikisinə mən çatdım. Bilirsiniz, məqsədlərdən biri buydu ki, mən bilmək istəyirdim, görün, mənim millətimi yatdıra biliblər, yoxsa yox. Çünki 28 ildə laylay çalırlar. Yox, min şükürlək millət yatmayıb. Millət oyaqdır, ayaq üstündədir. Bu mənim üçün yetərdir. Mən baxdım, gördüm ki, məni baxanların, təxminən, seyircilərin təxminən bir 95%-i dəstəkləyib. 95-96% belə deyərdim. Mən dəstəkləyənlərə, mən dəstək olanlarına hamısı minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. 3% təxminən mənə məsləhət vermək istəyiblər. Mən də bunlara deyərdim ki, bildikləri şey danışsınlar. Yəni, mənə deyirlər ki, söyürsən, Jirinovskinin özünü söyür. Niyə millətini söyürsən? Mən də bunlara cavab verəcəyəm. 2% isə sözün əsl mənasında deyərdim, Jirinovskinin qohum qardaşlarıdırlar. Daha doğrusu Rus qohum qardaşlarıdırlar. Rusiyanın qohum qardaşlarıdırlar. 95% haqqında mən dedim, indi bu 3%. 3% mənə deyir ki, gərək mən milləti söyməyəydim, Rus xalqını söyməyəydim. Nəyə görə söymüşəm? Rus xalqının Puşkini var, Lermontovu var, Dostoyevskisi var, Tolstoyu var, Turgenevi var. Çox gözəl. Onda bunu söymək olmaz. Bir xalqın ki, Turgenevi var, Dostoyevski var, bunu söymək olmaz. Amma mənim Nəsimim, Nizamim, Füzulim var, bunlar söymək olar. Mənim Hadim var, Sabirim var, Mirzə Cəlilim var, Cavidim var, bunlar söymək olar. Bildiyiniz şey danışın. Bilirsiniz, mən 17 il səfir işləmişəm. Axırıncı ölkədə işləyəndə mən atam dünyasını dəyişmişdi. Atamın gücünə getməmişəm. Deyirlər, atasının gücünə yox. Atam güc göstərmiş olsaydı, mən İranın, Əfqanistanın çölü biyabanında, inqilabda, müharibədə iştirak eləməzdim. Bilmədiyiniz şey danışmayın. 17 il səfir işləmişəm. Ondan başqa da 5 il müxtəlif xarici ölkələrdə işləmişəm. Ondan başqa da uzun müddət vəzifələrdə olmuşam, vəzifələr görmüşəm.
kreslolar görmüşüm ki. Mənim dürüst adamların heç birer bu kreslonun yarısına çatmayabilirler. Ama benim əqidem bir olub. Mən subut edeceğim bu saat. Ve neyin, harada, necə deyilməni sizden yaxşı bilirəm. Ve mənə deyirlər ki, diplomat bu cür cevap verməli deyildi, diplomat başka cür cevap verməliydi. Xayişim, o kitabın adı mənə desinler, görüm, diplomat necə olmalıdır sözü mənə desinler. Mənim kitablarım var, mən göstereceğim size, diplomat necə olmalıdır. Siz xayişim, mənə deyin, bunu hardan oxumusunuz ki, diplomat necə olmalıdır? Mən həmişə çıxışlarımda deyirəm ki, üç ölkənin diplomatiyasını özümə örnek götürmüşəm. Almanya'nın, Türkiye'nin ve İsrail'in. Almanya'nın sertliği. Bugünkü Almanya'nın Almanya olmasının səbəb olub Otto von Bismarck. Bismarck hikayeli bir adam olub. Baxmayıb ağına bozuna. Söyüş söyende söyüb, təhqirini təhqir eləyib, əl qaldıranda əl qaldırıb. Hətta Bismarck kitab, üç ciltli kitabı var. Göy rəngindədir. Onu mən axtarını tapa bilmədim otağımda. Otto von Bismarck, deməli, İngiltere Xarici İşlər Naziri Disraeli'ni İngiltere'de Xarici İşlər Nazirliyinin binasında əl ağacı ilə döymüşdü. Onu vurmuşdu. Hikkesini yer etmiş ki, mən deyən olmalıdır. Və bunu heç kim dememiş ki, belə elə, belə eləmə. Otto von Bismarck öz otağında Rusiyanın konsulunun üstünə su qrafını atmışdı. Və buna deyəndə ki, cənab Bismarck, siz niyə özünüzü belə aparırsınız, davakar aparırsınız. Sizdən əvvəl Fransada deməli, Xarici İşlər Naziri olub Talleyrand. O özünü mədənə aparırdı, tədbirdə aparırdı. Bismarck əsəbləşib, deyib ki, Talleyrandın rəhbərliyə etdiyi Xarici İşlər Nazirliyi problemsiz ölkənin Xarici İşlər Naziridir. Talleyrand problemsiz ölkənin Xarici İşlər Naziridir. Mən Bismarckın isə ölkədə problem içindədir. Mən problemlərimi həll edib qutarana qədər belə davakar olacağım. Bunu mən irad tutanlar tapsınlar, oxusunlar Bismarck'ın kitabını. Ondan sonra, deməli, ardıcan gələn Xarici İşlər Nazirindən birini de mən deyə bilərəm. Ribbentrop. Ribbentrop otağında, deməli, Sovet İttifaqının səfiri, Almanya'daki səfiri, Dekanazov'un üstünə külqab atmışdı. Təsəvvür edirsiniz, amma bunların bilmədən mənə deyirlər ki, belə məlisən, belə məlisən. Uzağa getməyək. Margaret Thatcher kitabı. Səhifə 18. O diplomatiya haqqında. O misal gətirib Henry Otton'la. Deyir ki, nə deməkdir diplomat? Öz ölkəsinin axmaqlığını digər ölkədə örtbası elinə diplomat deyirlər. Bu da Margaret Thatcher. Bundan böyük yoxdur ki, bu saat dünya səviyyəsində. Ondan sonra Butros Ghali kitab yazıb, deməli, Camp Davis Qısaqlaşeniya. O kitabında bir gözəl söz var. Diplomat nə deməkdir? Deyir, iki tərəf mübahisə eləyəndə, mübahisə. Bir tərəf təhqir eləyəndə, digəri cəsarət çatıb, onun cavabını verməyəndə, öz acizliyini örtbasır edən adama deyirlər diplomat. Deməli, bu təhqir olunur və öz acizliyini örtbasır eləyib gülür, buna deyirlər siyasətçil diplomat deyir, yox. Bu diplomatiya deyil, bu siyasət deyil, bu itaətdir. Bu da Butros Ghali'nin sözləri. Birisi, bu saat mənim ölkəmə lazımdır ki, sözünü deyə bilən, hikkəsini yerdə bilən Xarici İşlər Naziri. Belə lazımdır. Yoxsa mədəni Xarici İşlər Naziri. Mənim problemim var, ölkəm işgal altındadır. Mən deyirəm ki, yox, özümü aparmalıyam mədəni. Mən təhqir edirlərim, onun cavabını verməliyəm, gülümsəməklə. Buna birisi nə deyərlər? Buna deyərlər, arvad paltarı giymiş kişi. Bu diplomatiya uyğun deyil. Mən əgər problemim varsa, o problemli ölkənin diplomatı sözünü deməyi bacarmalıdır. Da nota göndərməli deyil, ultimatum göndərməlidir təhqir olunduğu təqdirdə. İndi mənə dürüst adamlardan bəzilərinin cavabını vermək istəyirəm. Bu mənə deyirlər ki, deməli, bir-biri mənə deyir ki, deməli, mən düz eləməmişəm, düz hərəkət eləməmişəm. Ölkəni təhqir eləməyədim. Onlardan məsələn, biri mən misal gətirim. Fazlı Qəzənfəroğlu. Fazlı Qəzənfəroğlu deyir ki, AXCP sədrinin siyasi məsələlər üzrə müavini Fazlı Qəzənfəroğlu İsfəndiyar Vahabzadənin açıqlamasını acı həqiqəti ifadəsi adlandırır. Amma onun problemə bu cür yanaşması ilə razılaşmır. Fikir verin. Fazlı Qəzənfəroğlu deyir, bu hakimiyyətdəkilərin çoxu Türk deyil. Tək Xarici İşlər Nazirliyi yox, bütövlükdə hakimiyyət dəyişməlidir. Fikir verin. Türklər hakimiyyətə gəlib ciddi strateji postları tutmalıdırlar. Ona görə də deyiləni daha açıq ifadə etmək lazımdır. Bu mədər sölgədir. Bu savadsız. D.
Demək lazımdır ki, region davasında bir-birimizin başını yeməkdənsə, birləşib türklərin hakimiyyətini qurun. Bir xarici işlər nazirində deyil, mən tutmuşam fikrimi tək xarici işlər nazirində, bu mənə əlavə edir. Prezident aparatında, digər strukturlarda da vəzifəyə götürərkən, qeyri türklər meyarı önə çəkildiyini deyən Fazlı Qəzənfəroğlu, yalnız anası erməni olanlara deyil, həm də yüksəlişi ermənilərin köməyi ilə keçən minlərlə, yüzlərlə, mən demişim, o deyil minlərlə, dövlət məmuruna qarşı məsələ qaldırmağın tərəfdarıdır. İsfəndiyar Vahabzadənin açıqlaması milli maraqlarımıza, milli haqlarımıza uyğun hesab edən Fazil bəy onun bu ciddi sos siqnalının dəstəkləməsinin vacibini vurğulayır. Bütün türk aydınları bu açıqlamanı dəstəkləməli, bunun üzərinə düşünməlidir. Bunu deyir Fazil Qəzənfəroğlu, bu saat deyim sizə. 2001-ci il 4 iyun tarixində. Məndə onun belə səviyyəsi çıxışları çoxdur, yazıları çoxdur. İndi bunun üstündən müəyyən qədər ötdü, birdən Fazil Qəzənfəroğlu dəyişildi. Həmişə də mənə deyirdi ki, İsfəndər Vahabzadə o adlarını versin. Sən özün bunu deyirsən ki, bu nə zaman yazmışdı mənə? Mən, deməli, 1997-ci ildə Pakistanda olanda, yəni ondan da əvvəl 95-ci ildə nazir müavini idim, artıq mən şübhəyə düşmüşdüm ki, ölkədə ruslaşma siyasəti gedir. Sonra elə oldu ki, məni göndərdilər, mən getdim Pakistana, oradan da dəyişdirildim İsveçriyə. İsveçrədə gördüm ki, mənim şübhələrim özünü doğruldur. Çünki dünya praktikasında görünməyən bir hadisə baş vermişdi Azərbaycanda. Təsəvvür edir ki, Azərbaycanda o zaman mən gedəndə 15-16 səfirliyə açılmışdı, çox yox idi. Və mən gördüm ki, 11 xarici ölkənin səfiri, deməli, özgə ölkənin vətəndaşıdır və qan qarışıqları var. Ermənilərlə, ruslarla, digərləri ilə. O zaman mən bu barədə məlumat verdim, müxtəlif yerlərdə əhəmiyyət verin olmadı, çox işlərdən, çox işlər gördüm və nəhayət bu barədə mən qəzetdə məlumat verəndə Fazil Qəzənfəroğlu deyir ki, belə lazımdır. İsfəndər Vahabzadə düz deyir. Mən dəyişməmişəm. Mənim bir sifətim var ömrümün axırına qədər bu sifət qalasıdır. Heç vaxt dəyişməm. Sən dəyişən sənsən. Mən sual verirəm Fazil Qəzənfəroğlu. Kişinin nə qədər sifət olarmış? Ki, nə qədər ciddən cildə girərmiş. Mənə bəzən deyirlər ki, nəyə görə indi başlamışam da fikrim deməyə. Baxın, bax, bu da tarix. Xərç edin, bunu yaxın gətirin, bunu çəkin. Bax, yazmışam, dilimiz qeyrətimizdir. Baxın, bu da olub 21 sentyabr 89-cu il. Burada söz var. Tavariş, prosim vas zayti v harasa da. Demişəm, bu lazım deyil, rusça olmasın bunlar. Rus dilinin əleyhinə çıxmışdım Azərbaycanda. İndi bu yazılıb kirl əlifbası ilə. Bunu oxuyanlar bilsin. Bax, İsfəndiyar Vahabzadə. Mən bu sözü demişəm 89-cu ildə. Ondan sonra və bu məqaləyə görə də mən almışdım partiya töhməti. O zaman partiya töhmətini almaq, özünüz, siz bilmirsiniz nə olan şey, çətin məsələdir. Mən Şəhər Partiya Komitəsində işlədim, məsul vəzifədə. Rayon kurator idim, Baksovetin kurator idim. İndi təsəvvür eləyin. 89-da mən dediyim sözü 2001-də təkrarladım. Dedim ki, ruslaşma siyasəti gedir. 89-dan bunu mən dedim. Bir də gəldim, dedim 2001-ci ildə. Mən dəyişmədim. Üstünə ötdü bunu 2-3 il. Yenə mən çıxış elədim. Xahiş edirəm, bunu da götürürüz. Bu saat bizə lazımdır ki, yuxarı vəzifədə oturanlar millətçi olsunlar. Şərq qəzeti. Bu da demişəm mən 2004-cü ildə. O zaman da mən komitə sədrinin müavini idim. Müxtəlif vəzifələr dəyişə-dəyişə fikrimdən dönməmişəm. Və mən gördüyüm vəzifədən qabağında sənin tutduğun deputat kreslosu dəyərsiz bir şey idi. Yadında qalsın. Mən o zaman fikrimi dəyişmədim. Və bu gün də fikrimi dəyişmirəm mən. Deməli, mənim sifətim dəyişməzdir. Amma sən dəyişirsən, cilddən cildə girirsən. Bunu sənə sübut elədim. Bunu millət də bildi. Sən deyirsən ki, İsfəndiyar Vahabzadəni milli qəhrəman eləmək lazım deyil. Mən milli qəhrəman olmaq fikrində deyiləm. Mən sözümü deyirəm. Mən sözümü deyirəm. Bir şey nəzərinizdə qalsın. Bilirsiniz, mən o kişinin oğluyam. Ona görə də mən fikrimi dəyişmirəm. Çünki mən göz açıb evimizə gəlib gələn qonaqları görmüşəm, adamları görmüşəm. Akademik Məhəmməd Cəfər Cəfərov gəlirdi gibi bizə gedərdi. Akademik Əzim Rəhmədov, akademik Mirəli Seyidov, akademik Xudu Məmmədov. Mən bunların əhatəsində böyümüş bir adamam. Sən harada böyümüsən? Mehmanxanada? Mən bilmirəm harada böyümüsən sən. Mənə irad tutursan. Mən fikrimi dəyişən adam deyiləm. Heç vaxt cildən cildə girməmişəm. Öz sözümü deyirəm.
Bu da mən sübut edirdim ki, mən dəyişən adam deyiləm. Məqalələrimi göstərdim ki, heç vaxt mən fikrimi dəyişməmişəm. Bu belə. İkinci gəlirəm Qudur Həsənquliyev. Qudur Həsənquliyev. Fazıl Qəzənfəroğlunun 10-15 sifəti var. Sənin sifətin də yoxdur. Simansızsan, siman da yoxdur. O sən deyirdin ki, konstitusiyaya görə bizdə belə bir şey yoxdur ki, özgür ölkənin vətəndaşı, özgür ölkənin ordusu gəlsin, girsin bizim ölkəyə. Sən konstitusiyanı göndərdin. O zaman idi ki, Türk ordusu Azərbaycana gəl ha gəldiydi. Deməli, sənə dedilər ki, sən bunu denə, sənə dedin ki, bizim konstitusiyamızda yoxdur ki, özgür ölkənin ordusu gəlsin Azərbaycana. Amma Rus ordusu gələndə sənin yadınaşdı konstitusiya. Niyə? Onu da deyirdin də. Belə konstitusiyadan başın çıxırsa sənin. Niyə demədin? Rus ordusu gəlib torpağı işğal eləyib. Sən deyirsən ki, yox bizim konstitusiyamızda belə şey yoxdur. Yox, Türk qoşunu gələndə. Amma Rus ordusu gələndə sən dilini qorursan içəri. Sonra deyirsən ki, İsfəndiyar Vahabzadə deyirdi ki, atam sağ olsaydı Qeybjirinovskini döyüb qayıdardı. Sən də get. Mən gedərdim sadəcə olaraq bir də qaldı 50 ildən sonraya. Amma sən gedə bilərsən. Sən çatsa kişiliyin. Ged onu döy gəl. Mən döyən əlim var. Döyə-döyə gəlmişəm. Mənim döyən əlim var. İndi sən göstər kişiliyi. Mən bilməzdim ki, onun bu qədər qohum qardaşı var Jirinovskinin. İndi gəlirəm bu Sahib Babayevdir, kimdir bu? Üzünü də görməmişəm bunun. Bu da bir dürüz alıb mənə. Deyib, bazar söhbəti, bazar danışığı. Əvvəla sən bazarda böyüyən sənsən, sən özün bazarda qoyulub. Özünə mən müqayisə eləmə. Bazar adamı sənsən. Bazardan kənara çıxmamısan sən. Hə, indi gəlirik, bir nəfər var. SM deyirdilər buna. Bu kimdir? Rasim Musabəyov. SM nəyə görə deyirlər? Mən Şəhər Partiya Komitəsində işləyəndə bu gəldi bizim deməli Şəhər Partiya Komitəsində Vaqif Hüseynov var idi. Bu saat Moskvada yaşayır. Vaqif Hüseynovun quyruğundu idi. Vaqif Hüseynov bunu gətirmişdi. Əvvəl cavanlığından bunu qoymuşdu Azidə Komsomol katibi. Sonra bunu getdi Moskvaya, özünü apardı Moskvaya. Sonra bu Moskvadan Vaqif gəldi, bunu da gətirdi. Sonra bu gəldi SK-da işlədi, yəni Mərkəz Administrasiyasında. Ondan sonra gəldi Şəhər Partiya Komitəsinin ideoloji şöbənin müdürü. Deyəndə SM gəlir, mən deyim, SM nə olan şey? Dedilər, Suka Mudakov. Sən demə, buna Suka deyirdilər. Vəzirov laxlayan kimi Vəzirov dalından qaçdı. Həmən bu Suka Mudakov. Bu nəsillikcə Mudakdılar bunlar. İndi elə bir ki, yaddan çıxardan var, öz ləqəbə mənim ismi itələmək istədi. Mən də bunun sirrini açdım. Bir adamı ki, Musabəyov döydü, Mudakovdur bu. Bunun Suka Mudakov, SM buna görə deyirdilər. Deməli, bu Vəzirov laxlayan kimi onun arxasından qaçdı. Sonra gəldi Ayaz Mütəllibov, onun da arxasından qaçdı. Vaqifin tutulanda Vaqif Hüseynov, onun məhkəməsində, dedi ki, mən sizi tanımıram. Biz harada sizlə görüşmüşük. Öz adı mənə qoymaq istəyir. Amma indi mən, əsas çıxışım deyildi mənim bu. Bu necə dilə cavablardı, bu cavabları mən verdim. Sonra qaldı, deməli, Tofiq Zülfüqarov. Yəni, çoxdurlar bunları, mən tanıdıqlarımı deyirəm. Hansı ki, həyatda görmüşəm. Tofiq Zülfüqarov, o deyir ki, İsfəndiyar Vahabzadə düz demirdi. Tofiq, əgər səni vaxtı ilə nazir qoymuşdularsa, bu o demək deyil ki, sən nazir idin. Sən nazir heç olmamısan. Səni ələ salırdılar. Sən işi bilmirdin. Sən ona görə nazir qoymuşdular ki, sən anan Rus idi. İndi mən sənin dayılarımı söyürəm, sənə xoş gəlmir. Sənin anan Rus olmağına görə Moskva səni qoymuşdu, xarici işlər naziri Azərbaycan. Elə bilsən, bunu bilmirik. Bəzən deyirsən ki, Rusiya burada yumurtlayan toyuqdur. Sonra deyirsən ki, Rus qoşunları burada qalmalıdırlar. Biz niyə qızıl yumurtlayan toyuğu kəsməliyik? Sonra deyirsən ki, Rus ordusu buradan getməlidir. Bir sifətin olsun sənin. Bir sifətin olsun. Bilirsən, mən sənin dayılarımı söymüşəm. Əzəb deyiləmişəm. Mən sənin dayılarının sifətini görmüşəm deyə söyürüm onları. Bu da sənə xoş gəlmir. Həmişə mən demişəm ki, qarışıq olanlar olmalı deyil vəzifədə. Təəssüflər. Buna baxmayaraq, Məmmədəyev də qoymuşdular. Bunda hansı qeyri-millətdən idi? Bu qeyri-millətdən olanı xarici nazir qoymaq diplomatiyamızı məhv eləyir. Bir ölkəni vurmaq istəyirsənsə, birinci onun diplomatiyasını məhv eləmişsən. Necə ki, bugün bizdə məhv olur. Necə ki, misal gətirmişdim mən. 15-16 səfirlik var idi. 11-nin səfiri özgür ölkənin vətəndaşı idi. Bu heç birinə görünməmişdi. Bir misal da gətirdim. Almaniyada misal gətirdim. İsraildə misal gətirmədim. İsraildə belə bir diplomat var idi. Abba Even. Bunu Amerika göndərmək istəyirdilər. Səfir bütün İsrail miting elədi, bunu qaldırdı. Deyir ki, bu Amerika vətəndaşıdır. Amerika vətəndaşını göndərmək olmaz Amerikaya səfir. Təsəvvür edirsiniz, bu üç il burada qaldı,
İsrail'de və vətəndaşlığı götürdü. Bir ildə üstünə ötəndən sonra bu getdi deməli Amerika'ya səfir. Mən bunları örnək gətirirəm. Bunları oxuyun sonra danışın. İndi isə mən istəyərdim bir nəfərə həm təşəkkürümü bildirim, həm öz etirazımı bildirim. Bu da bizim ailənin ən yaxın dostu, ən yaxın adamı. Aramızda münasibət var, isti münasibət var. Aslan İsmailov, cənabları. Aslan İsmailov. Çox doğru deyirsən, biz aramızda isti münasibət var, Salam Melik var. Hətta hindi istəməsin, atam sizi çox istəyərdi. Hindi istəməsin, anam sizi çox istəyərdi. Siz həmişə bizim evin, necə deyirlər, ən hörmətli adam olmuşsan. Sən deyirsən ki, İsfəndə və Abza düz deyir, mən minnətdarlığımı bildirirəm ki, bu Suka Mudakovun cavabını verdin. Amma beş şey mən qəbul eləmirəm ki, sən deyirsən ki, çox ölkələr var ki, müstəqillik istəyirlər, müstəqillik ala bilmirlər. Məsələn, biz müstəqillik. Sonra deyirsən ki, mən keçən il qazın pulunu verə bilməmişəm, vəziyyət ağırdı. Mən də sənin günündəyəm. Bir şey bilmək istəyirəm. Əvvəla irad edirəm, biz müstəqil deyilik. Bəlkə də çoxdan Rusiyanın tərkibinə keçmişi hələ bildirmirlər. Bu bir. İkincisi, bir ölkənin ziyalısı ki, hüquqşünası ki, qaz pulunu verə bilmir. Mən də sən gün deyəm. Bir ölkənin ki, professoru, elmlər doktoru qazın pulunu verə bilmir, onun ölkədir. Atam demişkən, sən axı mənim atamı əzbərdən bilirsən, belə azadlığı istəməz vətən, belə azadlığı istəmirəm mən. Biz azad deyilik. Mən qazın pulunu verə bilmirəm. Nəyə görə? Nəyə görə Ermənistanın erməni kilsələrinə mən qaz verməliyəm, amma özümüz qazsız qalmalıyıq? Nəyə görə vaxtı-vaxtdan pullarını verməliyəm, bazı xaracı verməliyəm, özümüz pulsuz qalmalıyıq? Bu yaxşı, sən verə bilmirsən qazın pulunu, mən verə bilmirəm qazın pulunu. Mən də işləmirəm, sən mənim işləyirsən, yoxsa yox. Bəs işsizlər var, onlar hardan verirlər qazın pulunu? Biz niyə qazın pulunu verə bilməyək? Mənim haram müstəqildi onda. Bəli, mən beynimi satıram, başımı satıram, kömək edirəm kimlərəsə elm iş yazmaqda, ondan dolanıram. Mən başım var. Nalog vermirəm, bir şey vermirəm. Vergi vermirəm, bir şey vermirəm. Köməkli eləyirəm. Kiməsə nə məqalə yazıram, kiməsə nə yazıram, köməkli eləyirəm. Amma bu nə qədər olar? Sonra Aslan İsmailov deyirsən ki, İsfəndər Vahabzadə çılğınlıq göstərib, görünür. Çılğınlıq ayrı məsələdir. Millətinin təəssübünü, millətin yağısını çəkmək ayrı məsələdir. Bunları xahiş edirəm qarışdırma. Sən hüquqşünassan. Biz siz çılğın adam ola bilər 20 yaşında. Mən çılğın olmuşam 30 yaşında. 40-a qədər adam çılğın ola bilər. 40-dan sonra çılğınlıq olmaz. Təmkin lazımdır. Əgər bu çılğınlıqdırsa, mən bir məsələni demək istəyirəm. Bunu mən şərhlərə baxdım. Çoxları bu müqayisələndirir. 1990-cı il. Sən yəqin ki, o zaman burada yox idin. Atam Rus generalının sifətinə tüpürmüşdü. Deməli, elə olmuşdu ki, gəlib... Də bunu hamınız bilirsiniz ki, 20 yanvardan hadisə baş vermişdi, nə olmuşdu, bizimkilər qırmışdılar. Ertəsi gün atam gəldi, deməli, Telesuriyaya. Telesuriyada bu içəyə girmək istəyəndə bir əskər bunun qarşısını aldı. Atam arıq adamdan, fiziki cəhətdən qüvvətli idi. İtələdi bu əskəri, əskər yıxıldı yerə, silahlı əskər. Yaxınlaşdı generala və Telesuriyanın həyatında heç kim yox idi. Bomboş idi, hamı pəncərədən baxırdı. Atamı görən kimi elə bildilər arxaları gəlib. Hamı düşdü atamın arxasına gəldilər. Atam yaxınlaşdı generala və generalın sifətinə tüpürdü. Dedi və yandıra bunun əskərlər var idi. İki nəfər sağında, iki nəfər solunda. Bu general Dubinyak dərhal əl atdı kobradan tapancanı çəkməyə. Əskərlər də həmən gülləni verdilər lüləyə ki, atama atsınlar. Təsəvvür eləyin, bir 100, 150, 200 nəfər dərhal atama hatiyə aldılar. General təəccüb gəldi ki, necə olmuşdu bəs? İndiyə kimi bunlar otaqdan çıxmırdılar. Otaqlarından çıxmırdılar və birdən-birə Nazim Abbasov, rejissor, Allah rəhmət eləsin, o general arxadan qucaqladı, çəkdi kənara. Kənara çəkdi ki, bəs bu adama güllə atsanız, bu adamın başına bir tük əsik olsa, bütün millət yeriyər sizin üstünüzə. 3000 nəfər qoşunla girmişsiniz içəri Azərbaycana, yəni Bakıya. Biriniz buradan sağ çıxa bilməzsiniz. Hər birini tikə-tikə doğrayırlar. Hamda silah da var. Arxayın olun dedi. Amma televizordan partlatmışdılar bunları da. Amma gir içəri bir zəng elə Moskva ilə danış daxili telefonla. Gör bu adama silah qaldırmaq olar yoxsa yox. Bu adam vurmaq olar yoxsa yox. General özünü itirmişdi. Əskərlər də məhəttəl qalmışdılar ki, bu necə oldu? Gəldi general tüpürüb. Tüpürəcək generalın sifətinə sallanırdı. General gördü ki, bu deyəsən adi adam deyil. Getdi girdi içəri və zəng elədi. Harasan. 15 dəqiqədən sonra çıxdı. Əskərlər hazır durmuşdular vəziyyətdə. Amma atam camağının içindən çıxıb hücum edirdi generala. İlaçı David. O bildi ki, buna güllə atmaq olmaz. Təsəvvür eləyin indi.
Atam belə bir hərəkət elədi. Və ondan sonra deməli mən bir şey mi demək istəyirəm sizə? Müqayisə eləmək istəyirəm. O dövrün deputatları ilə bu dövrün deputatlarına. Atam deputat idi, tüpürdü. Və general çıxanda ya tüpürcək bu sifətindən sallanırdı. Qayıt dedi ki, bu tüpürcəyi silməm. Bu tüpürcək sənə şərəfdir. Sənə şərəf gətirəcək. Atam axşam deməli gəldi evə. Mən də onu axtaran tapa bilmirəm. Gəldim həyətə girəndə gördüm həyətdə bir 100-120 adam, bəlkə 150 adam bilmirəm. Qaranlıq idi. Adamlar var idi, kişilik, kişi xeyirlaqları. Hamısının əlində balta, armatur, taxta, nə bilim, dəyənək gəlmişdilər ki, bəs atamı qorumağa. Atam həyətə girəndə gördü bunları, dedi ki, niyə gəlmişsiniz bura, nə olub ki, bəs eşitmişsiniz, sizi bu axşam götürəsirdilər, biz gəlmişsiniz sizi qorumağa. Uzaqdan bir də atam məni gördü, mən gəldim, dedi ki, abala, oğlum yanındadır, 2-3 nəfərə cavab verə bilər. Döyüşkəndir. Siz gedin, xahiş edim, gedin, qan tökməyin. Deməli, bunlar amma buna baxmayaraq 4-5-i qaldı səhərə kimi. Yəni, vaxt dəyişirdilər, 2 saatdan bir gedib gəlirdilər. 4-5 nəfər qalırdı, o biri 4-5 nəfər gəlirdi, belə yer dəyişirdilər. Təsəvvür edin, biz gəldik, o vaxt yaşayırdıq Hüsaciyev küçəsində, 5-ci mərtəbədə. Bu xatirəni danışıram mən sizə. Elə gəldi, biz evə çatan kimi, paltosunu çıxartmamış, telefon zəng saldı. Telefonu atam götürdü, Ziya Bunyatov, 2-ci deputat. Deməli, atam deputatın biri tüpürüb, 2-ci deputat zəng edib atama nə deyir? Birinin sözü bu oldu. Ay, getmişsən, adam tüpürcəklə davaya gedər, mən də aparaydın özündən. Mən 4-5 nəfərə mantrofka ilə döyərdim, neyin yerdim, tüfəngim də vardı. Ay, bax, belə olmaz axır, gelirsən davaya, mən niyə aparmırsan? Bir müddət danışdılar, təsəvvür edin ki, Ziya Bunyatov da çılgın şey adam idi, necə dedilər, vətənpərvər adam idi. Yeri gəlmişkən, onun oğlu diplomat idi. Onun oğlunu işdən çıxartdılar, heç nəsiz zatsız. Onun oğlu deməli, 2 il işsiz qaldı, ürək partladı, öldü. Dözmədi bu haqsızlığa. Millətçi adam idi, elə ona görə. Təsəvvür edin ki, elə atam telefonu qoymağı ilə zəngin üçüncüsü olmaq bir oldu. İsmail Aşıqlı rəhmətlik. Təsəvvür edin, bu da deputat. 3 deputat. Mən olan danışığını deyirəm. 3 deputatın danışığını. İsmail Aşıqlı təmkinli, tədbirli. Amma buna baxmayaraq deyirdi. Ay bax deyər. Axı sən niyə mənsiz getmirsən? Axı mən sənin yanında olmalıydım. Sən niyə belə hərəkət edirsən? Səni vursaydılar, bütün millət yerlərdi, bunların üstünə qan tökülərdi. Olmaz belə şey Bəxtiyar. Dedi, yaxşı görüşərik, Ali Səvətdə danışarıq. Təsəvvür həmin gecə, səhv etmirəmsə, həmin gecə Ali Səvətin sessiz çağırılır. Və deputatların heç biri qorxmur, hamı gəlir iclasa, səhərə kimi iclas gedir. Mən misal gətirdim, o dövrün deputatları və bu dövrün deputatları. Bu dövrün deputatları savadsızlıq və qorxacaqlıq. Və bir şey mən bildim ki, İndi bir saat deyəm, nəyə başa düşdüm. Və özüm üçün konkretləşdirdim. Və sevindim ki, nəyə bilmək istəyirdimsə, onu bildim. Mən bir məsələni bilmək istəyirdim. Görsün, millət yatıb yoxsa yox, bunu dedim. Və bir də bilirdim ki, bizim parlamentdə seçilən deputatların 80-85%-ə Ramiz Mehdiyevin təqdim etdiyi siyahı üzrə seçilib, təyin olunublar. Deməli, bu adamlar ki, mənə dil uzadıblar. Bu, Fazıl Qəzənfəroğludur, Qəzənfəroğludur, Mustafa oğludur, Mustafa evdir, kimdir, gündə bir familiya dəyişir. Ondan tutmuş, digərlərinə qədər. Hamısı Moskva təyin edirmiş. Və bunlar heç bir etirazlarını bildirmədilər Moskvaya. İndi mən deyəcəm nəyə bildirmədilər etirazlarını. Təsəvvür edin, bu o dövrün deputatları və bu dövrün deputatları. İndi mən sual edirəm sizdən, Aslan müəllim. Atamın o vaxt elədiyi, biz eyni yaşlıydıq o zaman. İndi bu saat mənim yaşımda idi atam bunu eləyəndə. O çılğınlıq idi, yoxsa qəzəb idi. Yoxsa millətsevərlik idi, yoxsa dözümsüzlük idi. Millətə bunu təhqir oldu, millətini qırıblar və atam neyin əməli idi onda? İndiki deputatlar kimi hərəkət eləməli idi? Buna ad vermək olar? Çılğınlıqdır, qəzəbdir, millətin təəssübünü keçməkdir, mən bilmirəm. Adını siz qoyun. İndi mən gəlirəm əsas məsələ. Bu cavablar idi, cavabları verdim. Təsəvvür eləyin, prezident görün kimlər arxayında? Fazillərə, qüdrətlərə, nə bilim, məni dir uzadanlara, bunlar arxayındır. Təsəvvür eləyim, bu, mən nəyə görə, mən 4 gün gözlədim, Jirinovski çıxış eləyir, təsəvvür eləyin, barmaq silikəliyir prezidenti, mənim çıxışım 2 hissəyə bölünürdü. Birincisi, barmaq hədələməsi, barmağınla bizə hədə qorxu gəlməsi, ikincisi də onun cavabı idi. Deməli, prezidentə, bula ayrı vaxt prezidenti görəndə, cənab prezident qatlanıb açılırlar. Bəs nə oldu indi, sənin prezidentə barmaq silikəliyirlər, sən cavab vermirsən və əsas hissəni, İstiqamətdən sən dəyişirsən. Deyirsən ki, İsfəndiyar Vahabzadə Jirinovskiyə donuz deyib. Əsas məsələ yaddan çıxıb. Sən məqsədi yönətmək istəyirsiniz. Ay fazillər, ay qüdrətlər. Mən axı çıxışımı 2 hissəyə bölmüşdüm. Fikir versəniz bilərdiniz. Mən qarıma qatdım. Çoxdan bildim ki, siz parlamentdə təyin olunmuşsunuz. İndi siz təsəvvür edin. Jirinovski barmaq silikələyir. Heç bir
ölkə ilə, suveren ölkə ilə Rus belə danışa bilməz. Nəyə görə bizlə danışır? Bilirsiniz, mənim sözüm nəyə görə bunlara belə ağır gəldi? Bunlar fikirləşdilər ki, aya, bizə görə kim cavab qaytarır? Azərbaycan. Bizim həmişə əl buyruğumuz olub Azərbaycan. Nə oldu birdən-birə bunlarda belə cavab verən oldu? Buna dözmürlər. Azərbaycanlının cavab verməsən dözmürlər. Gürcü bunu söyə bilər, udallar bunlar. Erməni söyə bilər, udallar. Baltikana ölkələr bunlara gecə gündüz söylürlər, heç nə demirlər. Amma nə oldu birdən-birə Vahabzadə, Azərbaycanlı söz deyəndə bunlar dözmürlər. Bax, bunlara ağır gələn budur. Jirinovski barmaq silkələdi, dedi ki, bizim əskərlərə əgər kəz baxsanız, başınıza oyun gətirir. Bunu da uddular bizim deputatlar. Təyin olunmuşlar, Moskvanın nökərləri. Bunu da uddular. Hər şeyi uddular. Sonra dedi ki, vaxtı-vaxtına balığımızı, ikramızı verməlisiniz. Bunu da dedilər. Biz yenə bir söz demədik. Biz sadəcə o nota göndərdik. Notadan onlar alıb baş ayrı yerdə istifadə edəcəklər. Onu kağızdan. Biliriz haranıza nəzərdən. Nota lazım deyil, ultimatum lazım. Prezidentə barmaq silkələmək olar. Biz nota göndəririk. Heç bir ölkəni belə təhqir eləməzlər. Prezidentə barmaq silkələməzlər. Mən elə bilmirəm ki, bunu yarınmaq məqsədilə deyirəm. Yox, mən müxalifəm. Prezidentin bütün apardığı işdən mən narazıyam. Amma mənə acıq gələn oldu ki, nəyə görə Jirinovski mənim prezidentimi barmaq silkələyir? Və mənim deputatlarım da təyin olunmuşlar, Moskvanın adamları. Mövzunun istiqamətini dəyişdilər. Dedilər ki, İsvəndər Vahabzadə ona donuz deyib. Əvvəl bunu cavabını ver, çatmaz sənin cəsarətin. Bilsən nəyə görə? Ona görə ki, əgər sən Rusun cavabını versən, növbəti seçkilərdə kreslona sən vidalaşarsan. Bu kreslo sənin hər şeyindir, namusundur, vicdanındır, pulundur, obyektindir ki, qoyub ardını qoymuşsan bunların üstünə. Təsəvvür eləyin. Bilirsiniz, paradoksiya mələ gəlir. Yenə bir xatirə danışmaq istəyirəm. Yadınızda varmı? Heydər Əliyev, indiki prezidentin atası, Milli Məclisə təklənmişdi. Bunun üstünə yer-yerdən hürürdülər. O zaman bunu kim qatdı müdafəsinə? Bir nəfər, mənim atam. Müdafiə elədi. Və ondan sonra fasilədə çəkilmişdilər kənara ikisi. Heydər Əliyev dedi ki, atama, bəxtiyar görürsən bu tullaları, bunları mən adam eləmişəm. Heç biri mənim tərəfimdə olmadı. Təsəvvür edirsiniz, yenə deyirəm, bu yarınmaq kimi başa düşməyin. Bu mən yenə deyirəm ki, hər iki 28 ildir mən narazıyam bu rejimdən. Amma mən xatirə danışıram. Və eyni bir xatirə yenə baş verdi. Dedi ki, bunların atam dedi ki, Heydər Əliyev, bunları mən tanıyırdım. Bunları siz tanımalıydınız. Vaxtından üstündən bir qədər ötdü. Atamın 70 illiyi idi. Deməli, sarayda 70 illik yubileyə kesilirdi atamın. Heydər Əliyev atama silah ordeni verirdi. Deməli, təsəvvür edin, o zaman nə oldu? Bir otaq ayırmışdılar kənarda. Deməli, stolun üstündə çay, kofe, qəhvə, nə bilin nələr var idi. Atamla ikisi oturmuşlar otaqda. Atam mən də çağırdı. Mən də gəldim. Deməli, o vaxta qədər mən Heydər Əliyevin qəbulunda olmuşum iki dəfə. Bir nazir müavini təyin olunanda, bir də Kirx Alman kilsəsinin təhvili veriləndə. Məni tanıyırdı. Söhbət düşdü, dedi ki, Bəxtiyar, o üstüvə hürənlər var idi ya, vaxtı ilə sənin üstüvə. Mən gözü gəzdirdim, gördüm, oturublar zalda. Mənim üstümə hürənlərin, amma mən rədd eləmişəm, sən də rədd elə. Dedi, mən yaradıcı adamım, necə rədd eləyim bunları? Gəliblər indi. Dedi, sənin üstüvə hürürdülər vaxtı ilə, yadıva gəlirdi, bəli Heydər Əliyeviç. Mən üstümə hürürdülər, siz məni qutartmışsınız. Amma indi təsəvvür edin, eyni hadisə baş verir. O kişinin oğlu mənəm. Bugün də Heydərin oğlu hakimiyyətdədir, mən də bu müdafiə elədim. Yarınmaq kimi başa düşməyin bunu. Amma təsəvvür eləyin ki, prezidentə barmaq silkələyir. O adamları ki, prezident adam eləyib, biri bunun tərəfində olmadı. Demədilər ki, Jirinovski kimdir ki, sizə barmaq silkələsin? Necə tarix təkrarlanır? Atam bir şeyini demək istəyirəm. O deyir ki, necə dönür bu dünya, necə dönür bu qərdiş? Aslanların üstünə tazılar da gülərmiş. Dünya bina olandan hər şey dəyişilərmiş. Dəyişməsin, neyləsin, axı dünya fırlanır. Eyni hadisə təkrarlandı. Təsəvvür edirsə, eyni hadisə yenə təkrarlandı. İndi bir nəfər deputat tapmadı özündə kişilikçi. Desin ki, ay Jirinovski, sən kimsən ki, mənim prezident barmaq silkələyirsən. Və heç bir suveren ölkəyə, heç bir digər ölkə barmaq silkələyə bilməz. Mən nə demişəm Jirinovskiyə? Təsəvvür edin ki, Tofiq Zülfiqarov deyir ki, bunu deməkdən ötürü 19 il gözləmək lazım deyildi. Jirinovski birinci dəfə demişdi ki, təsəvvür edin, təhqirə baxın, demişdi ki, Azərbaycanda ən varlı, yox, üzr istəyirəm, dünyada ən varlı çoban. Və mən demirəm kimi tutmuş nəzərdə. Onun 8 milyon qoyunu var. Bu sözü deyəndə mən yox idim Azərbaycanda, mən xarici idim. Mən bu məsələdən xəbər tutdum 7-8 aydan sonra. Cavab vermək gec idi artıq.
Buna deyirlər daldan atlanlar topuğa dəyər. Üstünə ötür bunun 3-4 deyil. Jirinovski bir də dedi ki, Azərbaycanda bu dəfə 9 milyon qoyun var. Yenə bir adam heç nə demədi buna. Bir kişi tapmadı özündə kişilik ki. Kişi yox yiyənlər. Demədilər ki, axı biz qoyun deyilik. Təsəvvür edirsiniz. Və bu qoyun deyəndən sonra bu gəldi Azərbaycana. Bunu qarşıladılar Gülçisəklə. Apardılar bu adamı deməli restorana, girirdilər, içirdilər. Qoyun ətindən kebab verdilər buna. Bu da pəhpəhlə yedi. Ondan sonra nə oldu? Cibinə pul da qoydular, hədiyyə də qoydular, bunu geri qaytardılar. Jirinovski fikirləşdi ki, bu qoyun sözü bunların xoşuna gəldi deyəsən. Mən nə istəyəm deyə bilərəm. Təsəvvür edirsən, bu dəfə də prezidentə barmaq silkələdi. Daha nə edəmədi bundan artıq ki, millət ayılsın. Dedi ki, mənim əsgərlərimə kəz baxsan, mən bir sənə ağararam. Özə sənlə danışırdı. Əgər mənim deputatlarım buna dözürlərsə, nə bilmirəm, prezident bunların harasına arxayındır. Bunlar kim də cavab verə bilmirlər. Bəli, mən tapdım özümə cəsarət. Dedim ki, cəsarət yox, mən heç vaxt heç kim qabağından qaçmamışam. Hamının cavabını vaxtında vermişəm mən. Dediyim ki, gəldi Azərbaycana, yedi işli pulla qoydular cibinə, bu getdi. Amma təsəvvür eləyin ki, Pozner bir dənə söz demişdi Gürcü xalqına. Bu Gürcülər bütün həmin gecəni mehmanxanada bunu qovdular, iti qovan kim Pozneri. Mənim millətimdə olmadı o cəsarət. Bilirsiniz nəyə görə? Dəyənək gücünə saxlamışsınız bu rejimi. Dəyənək gücünə. Üç nəfər gedib Jirinovskini təhqir eləsəydi, dərhal bunu döyərdilər. Jirinovski dedi ki, bəli, çox gözəl. Hətta bundan sonra, çıxışından sonra dedi ki, Azərbaycanın 460 rus məktəbi açılıb. Heç yanda belə vəziyyət yoxdur. Azərbaycanın rus dilində belə hörmət eləyirlər. Bizim evimiz yıxan budur. Köləliyimizdir. Köləliyimizdir bizim. Və nəyə görə Jirinovski bura gəldi, bir adam buna heç nə demədi. Həmən qoyun dediyi adamlar bunu qarşıladılar. Bundan böyük təhqir marağıma gətirmirəm. Bu biabırçılıqdır. Bu rus məktəblərinin çoxalmasına biz fəxr eləyirik. Və siz təsəvvür edin ki, bu barmaq silkələmək məsələsi ki var, Jirinovski dedi. Və bizi üç hərifə də göndərdi. Mən demirəm daha, deyir, Paşlifsiyəni. Üç hərif. Bunu deyir, Paşlifsiyəni. Sonra deyir, Fars törtökülümdüsü. Mənim millətim, mənim dəstəkləyənlərin 3% deyir ki, yaxşı edib söyüb, gəli milləti söymüyəydi, özünü söyüydü. O bəyəm demişdi ki, millətin bəzi adamlarını söymürəm, bəzilərini söyürəm. Bunu deyənlər ağla hara veriblər. Nə düşünürlər? Axı bu deməyib ki, Jirinovski deyib ki, başda bütünlük götürüb ölkəni deyib ki, bütün Azərbaycan deyib qoyundur. O bunu deyib. O deməyib ki, bəzilərini mən çıxıram, bəzilərini qoyun sayıram, bəzilərini yox. Bunu mən irad tutanlar sabahlarını axırsınlar. Nə danışdılar, özləri də bilmirlər. Hər şeydən çıxıb biri qalıb mənim o donuz deməyim, təhqirmə millətin. Təsəvvür edin ki, bu millətə qoyun dedilər, bu millət bunu uddu, bundan barışdı. Barmaq silkələdi. Yenə heç nə demədilər. Düşdülər mənim üstümə ki. Sən niyə buna donuz demirsən? Bu barmaq silkələməkdən məgər Ərdoğana silkələmək olardı? Yox. Bütün Türk xalqı Jirinovskinin bütün bədənini barmaq boyda eləyərdilər. Tikətkə doğru yərdilər. Amma mənə tatlı cəsarəti. Çünki özüm-özüm ayaq altı eləmişəm. Malı yəsib eləyər. Mən özüm-özüm ayaq altı eləmişəm. Bu barmaq silkələməkdən kim eləyə bilər? Vatikanın ölkələrin prezidentini eləyə bilər? Yox. Gecə qurdu bunu söylüyor. Gürcü eləyə bilər, yox. Maldavana eləyə bilməz, ancaq mənə dedi. Çünki mənə satır cəsarəti. Və bunu ağır gələn budur ki, niyə Azərbaycanlı mənə cavabı qaytardı. Söhbət bundan gedir. Hamı cavabı qaytara bilər, hamı söyə bilər, amma Azərbaycanlı qaytara bilməz. Deməli, belə çıxır ki, mən artıq bunu ayaq altını deyəm. Belə məlum olur. Və bu barmaq silkələməkdən cənab Rəcəb Tayyib Ərdoğan eləyə bilməzdi. Çatmazdı bunun cəsarəti. Adama ağır gələn budur. Mən tez-tez baxıram şərhlərə, bir məsələnə mən sual verirsiniz, deyirsiniz ki, bizim çıxışımız nədədir? Mən dəfələrlə demişəm, bəzən demişəm başqa formada, bəzən demişəm müstəqim, bəzən demişəm kəpəklik başa düşərsiniz. Bizim yeganə yolumuz bu saat millətçilik və Turan yolunu götürmək. Turançılıq, millətçilik. Bizim devizimiz olmalıdır. Əli bəy Hüseynzadənin bir devizi var idi, sözü var idi. Bizi sahili nicata çıxaracaq yeganə yol varsa, o da mütləq nasionalizmdir. Nəyə görə Gürcü ola bilir nasionalist? Nəyə görə Rus ola bilir nasionalist? Mən ola bilmirəm. Rus başlayıqa şavinizmdir. Şavinistlər başlayıqa. Onlara hər şey olar. Mən ola bilmərəm. Mənim ixtiyarım yoxdur. Səsimi çıxartmağa da ixtiyarım yoxdur mənim. Mən atamda bir misal gətirmək istəyirəm yenə. Deyirsə, atasını reklam edir. Xeyr. Deyir ki, bizə həm döydülər, həm də mindilər. Verdik sahibimiz, yenə ver dedi. Lap yaxşı idi əvvəldən bizə. Biri baran dedi, biri xər dedi. Baranı bizə bunlar deyirlər. Xəri də Cənubi Azərbaycanlılara deyirlər. Bizə amma lazımdır kreslo. Kim nə deyir desin.
Kim nə kreslo bizə əzizdir, vətənimizdir, torpağımızdır, millətimizdir, kreslo. Bir də yadıma düşdü mənim böyük türk şairi, Tənzimat dövrünün böyük şairlərindən olan Namiq Kemal'ın Nə utanmaz köpəklər şeiri. Mən şeir uzundur, mən qısa deyəcəyəm. Deyib, biz baxmadıq sağa sola. Mən şeiri biraz azərbaycanlaşdırmışam. Biz baxmadıq sağa sola. Düşmən girdi Qarabağa. Vətəni satdıq bir quruşa. Nə utanmaz köpəkləriz. Bizim yeganə yolumuz budur. Millətçilik və turancılıq. Turan. Bizim başqa yolumuz yoxdur. Əks təqdirdə bizi dənliyərlər. Yiyərlər bizi, məhv eləyərlər. Və tez-tez bir məsələni işlədirlər ki, sənin nə bilim, atan, bəxtiyar, atan belə, özün belə, bilirsiniz, bir məsələni deyim sizə. Onun günahkarı mən deyiləm ki, sizin ata cəhətdən bəxtiniz gətirməyib. Onun günahkarı mən deyiləm. Bəli, başa düşürəm, qibdə edirsiniz bu familiya, amma günahkarı mən deyiləm. Fikirləşsəniz, bilərsiniz günahkar kimdir. Sizin bəli, bəxtiniz gətirməyib ata cəhətdən. Ona görə dalımca hey hürürsünüz. Deyirsiniz ki, atasının belə, atasının adına istifadə edir. Xeyr, matamın adına istifadə eləsiydim, atamın adından istifadə eləmiş olsaydım, mən o çətinlikləri görməzdim. Mən çox çətinliklər görmüşəm. O sizsiz, mənsub olduğunuz torpağa görə gəlib deputat təyin olunmuşsunuz Mehdiyevin köməkliyi ilə. O, sən deyildin deyən, ay, Fazıl Qəzənfər ki, ermənilərin köməkliyi ilə. Bu Mehdiyev ermənilərin köməkliyinə gəlib çıxıb da. O niyə demirsən, çatmır cəsarətin. Əgər bunu desən, Ramiz daha səni təqdim eləməz Moskvaya. Və sən deputat təyin olunmazsan. Danışdığını fikirləş, düşün elə danış. Sənin və sənin kimlərin, Qudur Həsən Quliyev, sənin və sənin kimlərin mənim topuğumu yarısına çatmağa 200 il vaxt lazımdır. Deyəcəklərim bu qədər.